Salam, xoş gördük sizlər, əziz izləyicilər. Bugün studiyada sizinlə mən, Əhməd Əhmədov, bioenergetik, bioenerji mütəxəssisi. Bugünkü mövzumuz bioenerji sahəmizi necə düzəltməli, onu xaricdən gələn negativ enerjilərdən necə qorumalı və bioenerji sahəmiz, biopoliyamız zəiflədikdə yaranan ilkin xəstəliklərdir. Ötən verilişlərimizdə sizlərlə biz bioenerji nədir, onun faydalarından, tarixindən, sonra isə çakralarımızdan danışdıq. Bugünkü verilişimizdə isə biz bioenerji sahəmizdən və kənardan gələn müdaxilələrdən özümüzü necə qorumalıyıq, ondan danışacaq. Kiçik bir xatırlatma eləmək istəyirəm ki, bildiyiniz kimi bizim hər birimizin bədənində bioenerji vardır. Yəni, enerji axımı vardır. Bu, istənilən aidiyyatı olan bütün elm sahələrində ispatını tapmış bir şeydir. Bioenerji insan bədənini də hərəkət edərək, ötən verilişimizdə vurğulamışdıq çakralarından danışanda ki, həmin o böyük meridianlarda irəliyərək bədənimizin ətrafında gözlə görünməyən enerji sahəsi yaradır. Yəni maqnit sahəsi, enerji maqnit sahəsi yaradır ki, hansı ki onlar bizi digər enerjili canlılardan qoruyur. Ümumiyyətlə, kainatımızda olan bütün canlı və cansız varlıqların hər birinin enerjisi vardır. Geyindiyimiz köynəyin, istifadə etdiyimiz stəkanın, qarşımızdakı kağızın, öz bədənimizin, heyvanların, gözlə görünən və görünməyən digər canlıların belə hər birinin enerji sahəsi vardır. Bəs yaxşı, belə bir sual ortaya çıxır. Bioenerji sahəmiz necə zəifləyə bilər? İlk öncə bunu vurğulayım ki, biz insanların bədənində infraqırmızı şualar vardır. Hansı ki, o bizim o gözlərimizdə olur və bədənimizdə, əllərimizdə olur. Hansı ki, biz ondan istifadə edirik bioenerji sahəsində. Və həmin o şualar gözlə görünməz olduğundan biz onu görə bilmirik. Ancaq, məsəl üçün, el deyimində deyirik ki, gözümüz dəyər, Allah saxlasın, nəm üzərli fırlayaq, başına duz fırlayaq ataq. Əslində, bunların hamısı bizim öz bioenerji sahəmizi qarşıdakı negativ gələn enerjidən qorumaq üçündür. Bəs biz bunları necə təyin edə bilərik? Əgər cüzi belə olsa bioenerjidən anlayışınız varsa və yaxud da ki, bədən dilindən anlayışınız varsa və yaxud da ki, qarşıdakı insan emosionallığını hiss edirsinizsə, bu zaman onun sizə negativ yoxsa pozitiv enerji ötürdüyünü hiss edəcəksiniz. Biz sağlam insanla xəstə insanın biopoliyasına nəzər yetirsək, görərik ki, sağlam insanın biopoliyası billur kimi təmiz, göz yaşı qədər saf və parlaqdır. Ancaq xəstə insanın biopoliyasına baxarsaq, görərik ki, onun bioenerji sahəsində bəzi yırtıqlar var, bəzi dəliklər var. Bu isə onun olduğu territoriyada, yəni onun olduğu həmən o sahənin, yəni yırtığın, dəliyin olduğu sahədə həmən insanın orqanında olan problemlərin göstəricisidir. Bəs biz necə edə bilərik ki, bizim fiziki bədənimiz və enerji bədənimiz qarşıdan gələn digər enerjilərdən qorunsun? Bunun üçün biz gündəlik olaraq xüsusi meditasiyalar etməliyik, yaxud da ki, ən aşağısı, ən zəif halda pozitiv olaraq özümüzü qarşıdan gələn hər hansısa bir negativ enerjiyə məruz qalmayacağımıza inandırmalıyıq. Nə üçün inandırmalıyıq? Nə üçün bu kəlməni istifadə edirəm? Çünki insan nəyə inanarsa, insan nəyə başa düşərsə, nəyi görmək istəyərsə, onu görür. Əgər biz, məsəl üçün, qripəm, mən, zökəm xəstəsiyəm, qarşımdakı bir insandan oturub danışırıqsa, o adamın qripə, zökəmə və yaxud da ki, hər hansısa bir keçici bir xəstəliyə qarşı həssasiyyəti varsa, avtomatik olaraq mən özümü qrip kimi aparsam, yaxud zökəm kimi aparsam, o özünü qrip hesab edəcək və xəstələnəcək. Amma halbuki mən nə qrip idim, nə də ki zökəm idim. Yəni, şuur altından təsir eləyərək, özümüz özümüzü xəstələndirə də bilərik, sağalda da bilərik. Amma xəstələndirmək sağaltmaqdan daha asandır. Sağaltmaq bioenerji vasitəsi ilə şuur altımızdakı kodlaşmaları düzəldərək mənim kimi bioenergetiklərin gördüyü işdir. Bəs yaxşı, digər bir tərəfdən.
biz ne etməliyik? Əgər, daha doğrusu, biz hardan bilə bilərik ki, bizim biopoliyamız zəifləyib? Hansı ilkin simptomlardan? İstərdim ki, sizə fizikaçı olmasam da fizikadan kifayət qədər anlayışım var. Və fizikadan sizə kiçik bir nümunə gətirim. Ən aşağısı, hər birimiz orta məktəbdə 7-ci sinif dərsliklərində fizikada anot və katot haqqında eşitmişik. Biz hər hansısa bir qaba maye qoyuruq, yəni su qoyuruq və onun içərisində anodla katod yerləşdiririk ki, hansı ki, hər biri də ora enerji ötürür, yəni tok ötürür və suyun içindəki o ionları elektrikləşdirir. Biz anoddan yaxud da katodla birini dayandırsaq, avtomatik olaraq onun üzərində kristallaşma yaranacaq. İndi buradan sual verə bilərsiniz, bizim bu danışdığım bu fizikanın insan bədəninin adiyyatı nədir? Və nəzərinizə çatdırım ki, biz insanların 70% sudan ibarətdir. Və bədənimizdə su olduğundan, bədənimizdə enerji sahəsi pozulduğundan, bədənimizdə avtomatik olaraq yaranan ilkin xəstəlik duzlaşma və daşlaşmadır. Böyrəklərdə duzlaşma, öz kisəsində daş əmələ gəlir və s. və ilaxır. Qan damarlarımızda duzlaşma əmələ gəlir, tromblaşmalar əmələ gəlir. Bunların hamısı bədənimizdə olan biopoliyanın zəifləməsindən əmələ gələn ilkin xəstəlikdir. Biz bu hallarda nə edirik? Böyrəmizdə duzlaşma olanda, damarlarımızda kirəcləşmə başlayanda, ödümüzdə qatlaşma başlayanda həkimə gedirik. Bəzən xeyri də olur, bəzən isə aldığımız müalicələrdən heç bir xeyri olmur. Ən yaxşı dərmanları içsək də, ən güclü həkimlərin yanında olsaq da heç bir təsir etmir. Nə üçün? Çünki həmən bölgənin bioenerji sahəsi pozulduğundan və ötən verilişlərdə vurguladığım kimi heç bir dərman preparatı bioenerji sahəsini bərpa etmədiyindən həmən bölgəyə nə qədər də biz müalicə eləsək sağalmır. Bəs yaxşı, sual verə bilərsiniz ki, biz qarşıdakı insanın biopoliyasının zəif olduğunu nə ilə bilə bilərik? Bioenerjisini idarə etməyi bacaran hər bir şəxs qarşıdakı insanın biopoliyasının zəifliyini buradan bilə bilər. Yəni, bunu hər adam bacara bilməz. Ancaq bunu bu işlərlə məşğul olan bioenergetiklər, bioenerji uzmanları, bioenerji mütəxəssislər bunu bilə bilər. İnsan düşüncəsindən asılı olaraq enerji sahələri, aurası, boz, qara, qırmızı, sarı, mavi, bənövşəyi və s. və ilaxır rənglərdən ibarət ola bilər. Sual verə bilərsiniz ki, bəs biz bu rəngləri necə görə bilərik? Əgər öz auranızı görmək istəyirsinizsə, hər hansısa bir ağ fonda dayanıb, gözünüzü qıyaraq, bir müddət məşq etdikdən sonra diqqətlə baxdıqda öz ətrafınızda fərqli-fərqli rənglərdə, yəni sadaladığım rəngləri ağ, qara, qırmızı, yaşıl, sarı, bənövşəyi, açıq mavi rənglərdə rənglər görə bilərsiniz ki, hansı ki bunlar sizin auranızı əhatə edir. Hətta boz rəngdə də görə bilərsiniz. Əgər boz rəngdə, qara rəngdə görürsünüzsə, bu həmən o gördüyünüz nahiyədə olan problemlərin rəngidir. Kirlən fotoaparatı deyilən bir fotoaparat vardır ki, hansı ki biz onun vasitəsi ilə öz auramızın və enerji sahəmizin rəsmini çəkərək hansı bölgəmizdə hansı problemlər var, bunu ortalığa çıxara bilərik. Gəlin, mən sizə bugün belə bir şey öyrədim ki, siz xaricdən gələn negativ enerjiləri hansı üsulla dəf edə bilərsiniz, ən azından müəyyən qədər özünüzü qoruya bilərsiniz. İlk öncə bunun üçün öz düşüncənizdə özünüzü sanki bir kapsulun içərisində hesab edin və qarşınıza bir ayna qoyun. Yəni, aynanın arxası sizə, önü isə qarşınızdakı şəxsə tərəf olsun. Siz bunu elədikdə və beyninizdə bunu canlandırdıqda avtomatik olaraq öz bioenerji sahənizi bloklayırsınız və qarşıdan gələn hər hansısa bir negativ enerjinin qarşısını alırsınız. Yəni, sizə heç bir negativ enerji müəyyən bir müddət təsir eləməyəcək. Və bundan əlavə olaraq, əgər siz hər hansısa bir izdihamlı yerə gedirsinizsə, yəni insanlar arasına çıxırsınızsa, bir çox hallarda insanlar bilməyərəkdən öz bioenerji sahəsini genişləndirərək çıxışlar etdiklərində bilmirlər ki, qarşıdakı insanların negativ yükünü, həyəcanını öz bədəninə çəkərək
özünü də bir daha sıxışdırır və özü negativ yüklüyür. Siz hər hansısa bir çıxış etdikdə, hər hansısa bir yerə getdikdə, hər hansısa bir ortama düşdükdə, bayaq verdiyim məsləhətdə kimi özünüzü bir kapsulun içərisində alsanız və qarşınıza bir ayna qoysanız ki, aynanın arxası sizə önü qarşı tərəf olmalıdır, bu zaman özünüzü ən azından qarşıdan gələn negativ enerjilərdən bir qismdə olsa qoruya bilərsiniz. Özünüzə yaxşı baxın, gələn görüşlərə dək.